Salam hürmet tanışçılar. Aparalel verişi öz vaktinde, öz efirindeydi ve stüdyomuzda konaklarımız var. Gündemde aktüel olan mevzulardan birine yeniden müracaat edeceğiz. Söhbet Azerbaycan'da korrupsiyanın vaziyeti ve korrupsiyaya karşı aparılan cinayetten gelir. Ben istedim evvelce konaklarımı təqdim edeyim. Sonra müzakirəmizi başlayarak. Aslında bu mesele hamımızı düşündüren meseledir. Çünkü cemiyette mesela eğer biz bir adaletsizlik görürse onun kökü neşende mütləq gedir. Bir ucu korrupsiyaya çıkır ve Azerbaycan da çok balaca memleket olduğuna göre burada hamı, herkes barədə her şeyi bilir. Ona göre de biraz bu gözlənilən mövzulardır. Tez-tez gündeme gelir ve son zamanlar demek bir neşe memurun korrupsiya ve vəziyyət səlahiyyətlerinde şüpheli bilerek ittiham eləyerek həbs eləyiblər. İttihamname ne derecede, hansı şekilde təqdim olunduğunu ben dəqiq bilmirəm. Eyni zamanda da Hesablama Palatasının ötən ilki fəaliyyətiyle bağlı bir hesabat Milli Məclisə təqdim olunub. Palat tərəfindən maraqlı bir rəqəm çıxarıb. 2020-ci ildə aparılmış nəzarət tədbirlərlə aşkar olunub ki, 130 milyon manatdan çox sui istifadə var. Bax, qonaqlarımı sizə təqdim edeyim və bu mövzular ətrafında söhbət edəyərik. Əvvəla YAP İdari Heyətinin üzvü Milli Məclisin deputatı Kemal Cəfərov. Kemal, xoş gəlmisiniz. Hoş bulduk. Və AK Partiya Başkanı Tural Abbaslı. Tural, siz de hoş gelmişsiniz. Teşekkür ederim. Elə bilirəm ki, əslində düzdür, müharibə bəzi şeyleri cəmiyyətdə ikinci plana keçirdi. Çünkü həqiqətən də cəmiyyətin səfərbər olması lazım idi və bizim müharibə birinci, bəlkə də ən böyük məqsədimiz idi. Və biz müharibəni müəyyən dərəcədə müəyyən bir mərhəliyə gətirdi, çıxartdıq. Torpaqların əksər hissəsini azad elədik və indi onların qalan hissəsinin azad olunması barədə təbii ki, müharibənin ikinci seriyası hələ davam edir və müəyyən işlər görürük. O dövrdə bu korrupsiya qarşı mübarizə məsələsi keçmişdi müəyyən dərəcədə ikinci plana. Mən bunu anlayıram, çünki əslində qaçanı qovarlar. Yəni vacib işi görəndən sonra qalan şeyini eləyirlər. Amma indi son zamanlar yenə görürük ki, bir hərəkətlənmə başlayıb. Müəyyən gəzən söhbətlər elin sözü nə tərdiyirlər əvvəl axır. Düz olur. Düz çıxır və kimlərsə məsuliyyətə cəlb olunur. Mən istəyərdim bu faktları müzakirə eləyək və kim başlamaq istəyirsə birinci başlasın və bu nə prosesdir, necə davam eləməlidir. Çox sağ olun. Bildiyiniz kimi korrupsiyaya qarşı mübarizə Azərbaycanda dövlət siyasətinin prioritet istiqamətlərindəndir və korrupsiyaya qarşı mübarizə imkanları bir gündə formalaşmır. Düzdür, baxmayaraq ki, korrupsiyaya qarşı mübarizə ilə bağlı ilk hüquqi sənəd 2000-ci ildə Ümumi Lider Heydər Əliyev tərəfindən fərman imzalanmışdı korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi. Amma yeni strateji baxış 2004-cü ildə korrupsiyaya qarşı mübarizə dövlət proqramının qəbul edilməsi ilə başlayıb və dövlət qurumları qarşısında tələblər irəli sürübdür. Deməli, bildiyiniz kimi 2003-cü ildə Azərbaycan Avropa Şurasının korrupsiyaya qarşı mübarizə haqqında cinayət və mülki hüquq məsuliyyət haqqında konvensiyalar ratifikasiya eləyib və ondan sonra yeni bir proses başlayıbdır. Bu proses nədir? Təsəvvür edin ki, əgər ölkəmizdə bu günləri ixtisaslaşmış orqanlar olmasaydı və ya daha sadə deyim, biz korrupsiya cinayətlərini kriminallaşdırıb cinayət məcəlləsinə daxil etməsəydi, biz cinayətkarları necə həbs etmək olardı? Bəli, təbii. Yəni, 2004-cü ildə başlanan prosesdən sonra bugünə qədər, yəni müxtəlif dövrlər var, amma hazırda bizim korrupsiyaya qarşı mübarizə üçün bütün mexanizmlər mövcuddur. Nədir bu mexanizmlər? Beynəlxalq standartlara uyğun təkmil qanunvericilik bazası, ixtisaslaşmış institusional qurumlar, korrupsiyaya qarşı mübarizə komissiya və baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi, elektron hökumət infrastrukturu. Vaxt var idi, vətəndaşlar hansısa dövlət xidmətinin rüsumunu bilmədiyi üçün rüşvət ödəmək məcburiyyətinə qalırdı. Hüquqların bilmədiyi sadəcə qapıdan qapıya düşmək əvəzinə pul verirdi. Daha sonra asan xidmət modeli, açıq hökumət prinsiplərinin dövlət xidmətlərində, dövlət qurumlarında tətbiqi, vətəndaş cəmiyyəti institutları ilə əməkdaşlıq, misal üçün bayaq bir söhbət açdıq, Əl-Məmməd Nuriyevin koordinatoru olduğu korrupsiyaya qarşı mübarizə sahəsində ixtisaslaşmış QHT-lərin şəbəkəsi və bizim bu sahədə olan uğurlarımızdandır. Amma əlbəttə bütün bu uğurlar güclü siyasi iradə ilə bağlıdır. Çünki güclü siyasi iradə olmasa aparılan bütün hüquq mühafizə orqanlar tədbirləri və digər preventiv tədbirlər səmərəli ola bilməz. Və siz deyə bilərsiniz ki, və siyasi iradə əslində və subyektiv fikirdir də, yəni bunun əslində nədir bunun indikatoru? Bunun indikatoru dövlət proqramıdır. Bugünə qədər 2004-2006, 2007-2011 şəffaflığın gücləndirilməsi və korrupsiyanın qarşısının alınması, 12-15, 16-18 və 2020-22-ci illərdə
Korrupsiya qarşı mübarizə, açıq hökumətin təşviqi, şəffaflığın gücləndirilməsinə bağlı dövlət proqramları, milli fəaliyyət planları qəbul edib. Siyasi iradənin indikatorlarından biri də budur. Və həmin, misal üçün, əslində belə səslənə bilər, misal üçün 2004-2006-cı dövlət proqramı sonunda ixtisaslaşmış qurumlar yarandı. Misal üçün, Korrupsiya Qarşı Komissiya dövlət siyasətinin formalaşdırmasına iştirak edir. Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi hüquq mühafizə tədbirləri həyata keçirilir. Məsəl üçün, dövlət qulluğu üzrə komissiya var, dövlət qulluğu məsələləri komissiyası, indi adı Dövlət İmtihan Məclisi. Təsəvvür edirsiniz, 2004-dən əvvəlki periodda dövlət qulluğuna qəbul nepotizm, kronizm, korrupsiya və digər prinsiplər əsasında həyata keçirildi, əksər hallarda. Amma indi dövlət qulluğu imtihanı var və bu o demək deyil, indi korrupsiya yoxdur. Çox bəlli məsələdir. Korrupsiya ümbəşəri bəladır. Olduğunu bütün dövlətlərin problemidir. Azərbaycan istisna deyil. Və bu ancaq biz nəyə tənzimləyə bilərik? Korrupsiya qarşı mübarizə imkanlarını gücləndirmək olar həmişə. Korrupsiya istisna deyil. O dövrdə də olub, indi də var, gələcək dövrdə olacaq. Bunu heç kim deyə bilməz ki, bu dövrdə yoxdur və gələcək dövrdə olmayacaq. Belə bir fikir desəm, çıxış eləsəm populizm olar. Amma bununla yanaşı qeyd edim ki, misal üçün 2007-11-ci ildə deməli dövlət qurumlarının daxili nəzarət qurumları yarandı. Nədir bu daxili nəzarət qurumları? Etik davranış qaydaları qəbul sahəvi. Misal üçün, polisin, deməli, dövlət qulluqçunu, bilirsiniz, düzdür, indi bəzi hallarda da var, xüsusilə icra hökumətlərində vətəndaşlarla davranış qaydalarını bilmirlər. Vətəndaşlarla onların problemlərini dinləməyi, onu həll etməyi, çevik proaktiv reaksiya göstərməyi bilmirlər. Amma o dövrdə daha kəskin idi və etik davranış qaydaları bir çərçivə yaratdı. Və indi hər bir dövlət qurumu etik davranış qaydalarından bağlı işçilərinə təlimlər keçirirlər və nəzarət tədbirləri həyata keçirirlər. Düzdür, bu nə qədər effektivdir, effektiv deyil, amma ən əsas odur ki, bu belə bir mexanizm mövcuddur. 2012-15-ci ildə asan xidmət modeli, asan xidmət, məsələn, dövlət xidmətləri sahəsində demək olar korrupsiyanı sıfır endirdi. Sırf dövlət xidmətləri sahəsində. Çünki vətəndaşlar, mən xatırlayıram, mən bəzən xarici pasport alanda bir gün həmin o bir onun qarşısında mən gözləyirdim, bir gün gözləmişəm. Amma indi xarici pasportu təzəlikcə dəyişdim. Biz ip çəkib sıra ilə növbə düzəldik. Valla, 5 dəqiqə indi pasport dəyişirik, misal üçün. Çox rahat bir prosesdir. İlqar bəy əvvəl çörək uçurətində dururdu, sonra da pasport növbəsində dururdu. İndi isə bu proseslər tamam fərqlidir. Aydındır. 16-18-ci ildə artıq qəbul olunan dövlət proqramında açıq hökumətin təşviqi prinsipləri. Əsas güc istiqamət verildi dövlət qurumları yanında, deməli, ictimai şuraların yaradılması. Siz özünüz xatırlayırsınız, cənab prezident yerli icra başlarını qəbul edəndə onlara hər birinə birinci tapşırığı olur ki, vətəndaşları qəbul edin, onların problemlərini araşdırın və həll edin. Və mən də hesab edirəm ki, yapın idarəetmə üzvü kimi, deməli, cənab prezidentin onlara göstərdiyi bu etimad həmin o yerli icra başlarının, dövlət qurumlarının ən böyük siyasi kapitalıdır. Və onlar da bu siyasi kapitaldan vətəndaşlara xidmət eləməlidir. Bu vətəndaşlara xidmət edirsə, bu siyasi kapitaldan istifadə edilməyir. Bu özü cənab prezidentin sədaqətin bir nümunəsidir. Amma onlar bəzi hallarda ondan su istifadə edirlər, şəxsi maraqları üçün istifadə edirlər. Kəmal, hamısından razıyam. Onlar istifadə edənlərdə cəzalandırırlar. Özü yerli icra başçılarından da, mərkəzi icra hökumət orqanlarında da. Yəni bu həbslər hamısı göstərir ki... Hamısından razıyam. Mütəəssif bir azərbaycanlı olaraq mən şəxsi sədaqətə görə düzgün işləmək anlayışın başa düşmürəm. Qanuna görə düzgün işləmək lazımdır. Yəni, icra başçısı, hansı əraziyə icra başçısı təyin olunubsa, o ərazidə işləyən insanlara dövlətin nümayəndəsidir insanlar qarşısında. Və dövlətin, onun etinasızlığı artıq dövlətin etinasızlığı. Onun etinasızlığı birbaşa prezidentin etinasızlığıdır. Bilirsiniz, bu amil var. Ona görə də, bəli, indi ola bilər şəxsi münasibət əsasında, hörmət əsasında, şəxsi dividend əsasında insanlar işləyər. Amma bunu bu sistem şəklində onsuz da olmayacaq. Çünki cəmiyyət də dəyişir, dövlət də dəyişir, dünya da dəyişir. Və çox gözəldir ki, bu işlər görülüb. Məsələn, asan xidməti, heç bilmirəm ki, hətta müxalif olaraq belə asan xidmətə qarşı nə demək mümkündür. Amma istəyərdim bu deyilənləri görülən tədbirləri qiymətləndirək, sonra real həyata. Təşəkkür edirəm. Kəmal bəyə də geniş izahat üçün və yaxud məlumat üçün təşəkkür edirəm. Əslində, Kəmal bəy, səhv eləmirəmsə, Korrupsiya Qarşı Mübarizə Komissiyasının katibi indi də ona qədər və bu düz qeyd elədi. İki hissə bölünür də. Bir nəzəriyyəsi, onun qanunu yazan, bir də onu izra eləyən. İndi Kəmal mənim yazanlar hissəsində olub. Yazıblı ötürüblər. Amma yazılan nətər işləyib, necə işləyib, işləyibmi? O problemdir. Yəni, məsəl üçün, biz deyirsən... Amma yazılmamış olsaydı, heç o problem deyildi bu dəqiqə. Burada iki cürdür də. Bir nəzəri, praktik
taktiki. Yani nəzəri baxımdan Azərbaycan qanunvericiliyi dünyanın ən aparıcı dövlətlərinin qanunvericiliyindən bərabərdir. Yani bunu müzakirə bir çox konvensiyalara, beynəlxalq konvensiyalara indi Kamal qeyd elədi burada. O qoşulmuş eləmişik. Amma deyir o məşhur filmdə deyir çörək olacaq. A bu rüşvət xoru tutacaqsınız. Bu korrupsiyoneri tutacaqsınız. Bu oliqarxı tutacaq. Tutulmayacaqsa bütün bunların hamısı heç bir şey yaramır. Bu tonlarla vərəq, qanun, qayda, etik normalar, daxili qaydalar, daxili audit filan bir-birinə nəzarət. Abi nə tər nəzarət ola bilər ki, baxın vəzifədə oturan adamın biri məsəl üçün deyə işləyir, məsəl üçün deyək də Elmlər Akademiyasında biri də işləyir hesablama palatasında oğlu. Oğlu gəlib atasını nətər yoxlayacaq. Məsələn həbs olunanları məlum oldu da, məsələn icra başçısının oğlunun bir korrupsiyaya qarşı mübarizə idarəsində işləyirdi. Bir də qanı olmalıdır ki, o xalqın malına göz tikməsin, xalqı talamasın, büdcəni talamasın, ya bu mənəvi əxlaqı dəyərləri olmalıdır. Ola bilər ki, yoxdur. Böyük əksəriyyətdə indi təəssüf ki, yoxdur. Bu olmadıqda qanun onu tənzimləməlidir. Qanun da işləmir. Məsələn bizdə az mı eşitmisiniz məsəl üçün bizdə məsəl üçün şikayətçilər gedib məsəl kiməsə şikayət edir, get hara istəyirsən elə. Bax bu ifadə get hara istəyirsən, nə istəyirsən de, hara istəyirsən yaz sözü bütün o strukturlar var, tonlarla vərəqlər, qanun verir. Onların hamısının üstündən xətt çəkir. Yəni qardaş bizə işləməyən pis qanun üzr istəyirəm, işləməyən yaxşı qanun, işləyən pis qanundan pisdir. Məsələn, İran cəmiyyətini götürək də. Biz deyirik, İranda nədir? Dünyəvi dövlət deyil, bir çox qanunlar beynəlxalq konvensiyalara uyğun deyil. Düzdür ki, bəli, İranda da, məsələn, orada müxtəlif daha çox, məsələn, dini qanunlardır filan deyil. Güyək, hazır ki, dünyanın o qanunvericiliyinə uyğun deyil. Amma İranda bilirlər ki, qanun pisdə olsa işləyir. Məsələn, İranda bilir ki, mən bunu eləməsəm, bu mənə olmayacaq. Məsələn, şallaqlanmayacağım. Amma Azərbaycanda elə deyil. Azərbaycanda qanunlar mükəmməldir, tutaq ki. Hansı ki, orada da kifayət qədər boşluqlar var da. Amma işləmir və insanlar qanunlardan üstündür. Məsələn, adi bir misal. Korrupsiyaya qarşı mübarizə komissiyasının sədri uzun illər kim olub? Ramiz Mehdiyev. Bax. Bitirdə məsələ. Yəni artıq bunu o tərəfi müzakirəsində. Yox, icazə verin. Biz bax, adam üzüm bağları saxlayır ki, konyak istehsal elə və adamın işi dövlət. Ya bundan nə gözləyəcək? Və yaxud da ki, qanunla mübarizə haqqında Abel müəllimin məsəl üçün. Ya bu məsələ bilirsiniz, adamlar necə inandıracaqsan? Deyir ki, sürünü deyir, qurda tapşırırlar məsələsini oxşayır. Yəni, hüquqi baxımdan, nəzəri baxımdan, indi Kamal müəllim bürokratdır, Kamal bəy deyə bürokratdır, gənc bürokratdır, indi perspektiv var, Allah kömək olsun, qanunvericilik mən tərcümə halda maşallah elə oxumaqla vaxtı oranı oxuyub. Amma faktika qardaş, bir kəndinizdən Kamal necə inandıracaq? Kənd sovetindən tut, ta gəl nazirə qədər. Bir dəqiqə imkanı sən verdin o gözəl sualı. Şapka nədir? Bir dənə mənə deyim. Papaq, mən papaq bilirəm. Anca. Mən papaq bilirəm. Yəni, nə qədər bizim leksikonda şapka sözü, atqat sözü. Yox, yığışı bəyə onları. Baxın, hara yığış. Atqat yığışı bəyə, şapka yığışı. Yaxşı, bax, Tural bəyin dediyində ədalət rüşeyimləri var yani, bir mənalı şəkildə. Yəni, sualın özü deyir, necə bacaracaqsınız bu işlərini? Siz korrupsiyaya qarşı mübarizə davamlı və sistem xarakter daşıyır. Bu korrupsiya əvvəl olub, indi var, gələcəkdə də olacaq. Amma yenə deyirəm, əsas burada məsələ korrupsiya qarşı mübarizə imkanlarının gücləndirilməsidir. Hı-hı. Komissiyayla bağlı qeyd elədi, yəni ki, bu korrupsiya qarşı komissiyanın sədri və onun bağlı və mən də bu yaxınlarda eşitdim ki, artıq baş prokurorun korrupsiya qarşı mübarizə baş idarəsində orada cinayət işi açıblar. Hələ adam 6 ay durur rəhbər gedib, artıq cinayət işi başlayıb. İndi gör adam 20 il komissiyanın sədri oldu. Mən ora gətirməsin. Çox maraqlıdır da, qanun işləyirsə o olsun. Qanun işləyir abi. Bir sən necədir? Tural, nə qədər çox tənqid eləsən, bir o qədər yaxşıdır. Bir o qədər də işlər göndər. Ramiz müəllimin o nəvəsinə toy keçirtdiyi o bağ evi, kiçicik bağ evi, sizin bu bütün apanı, binalı filan namısın bir yerdə qucağına alır. Yəni, bilirsiniz, bax, o özü də bizim uzun müddət qucağına alırdı. İndi Kamal mən bilər, məmurların gəlirləri barədə deklarasiya var. Amma necə olunmur? Gəlin, gələk ən real mexanizməsində. Real mexanizm deklarasiya. Korrupsiya mübarizə üzrə komissiya və onun sədri və hazırki vəziyyət.
Yəni burada problemli heç bir məsələ yoxdur. Mən izah edim. Korrupsiya qarşı yəqin siz qanunu diqqətlə oxusaydınız, korrupsiya qarşı mübarizə üzrə komissiya kollegial orqandır. Həmin qurumda 5 nəfər Milli Məclisdən, 5 nəfər məhkəmə hakimiyyətindən, 5 nəfər də Azərbaycan Respublikasının prezidenti tərəfindən təyin edilir. Və Ramiz Mehdiyev də həmin komissiya üzvlərindən biri olub. Və korrupsiya qarşı mübarizə sahəsində də həyata keçirilən hüquq mühafizə orqanlarının isə Baş prokuror yanında korrupsiya qarşı mübarizə baş tərəfindən keçirilir. Komissiyanın rəhbəri Ramiz Məmmə olmuyor. İcazə verin. Komissiyanın qərarı qəbul edilən qərarlar isə kollegial formada qəbul edilir. Hayır, mən kollegial filan bilirəm. Mən rəhbərdən şeyim. Bizdə kollegial olmayan bir orqan var. Kollegial olmayan bir orqan var. Hamısı kollegial. Tural, onu onsuz da bilir. Mənə mexanizm qoyar. Yox, mexanizm nə mənasıdır? İcazə verin, mən bitirəyim. Sən sonra danışdın. Estağfurullah. Yoxsa yox, necə? Sizdən canlı, isti-isti debat. Yoxsa bu işlerden, İlqar Bey, elə deyil. Bak, bu məsələlərdən sakit, emosiyasız danışmaq olmaz. Bəzən bir de gözlerim, məsələrin əlinə kağız verilirlər belə. Əslində elə deyil. Əslində çox sakit. Çox sakit və soyuqqanlı analiz eləmək mümkün. Bir şərqi müsəlmanlığına soyuqqanlı. Ona görə deyirəm, populistlə qeyri-populistin fərqi ondadır ki, populist deyir, biraz da emosional deyir və öz işini bitmiş hesab edir. Bundan cəmiyyət, əslində cəmiyyətə bildiyi şeyləri deməklə ona xeyir vermək mümkündür. Yapdan tanıdığımız... Mən bəlkə də hər ikizdən çox bilirəm, hep sahib. İlqar bəy, yapdan tanıdığımız ən məşhur üç siyasətçinin adını çəksəz. Bu dəqiqə cavanlar gəldi. Yox, cavanlar yox. İndiyə qədər yap deyəndə beyninizdə formalaşan üç adı deyim mən, xahiş edin. Vallahi formalaşmır. Yap deyəndə mən monolit bir şey deyəndə. Səyavuş müəllim yazınıza gəlməyin. Niyə gəlir, gəlir, qaşək gəlir. Səyavuş müəllim, mən populist deyil. Yapı müdafiə edir. İndi bir dənə mən oradan bürokratın adını deyin. Bürokrat, görünən olmaz. Görünən olmaz. Gəlin, gələk məqləmsin. Səyavuş müəllimin hesabına səs alıb, sonra demək populizm pisdir, ayıbdır, onu da haqqını yemeyək. Aydındır. Ay, keyfdir. Buyur. Yox, yaxşıdır. Buyur, konkret, yox, yox, eşitmək yaxşıdır. Eşitmək yaxşıdır. Korrupsiya qarşı komissiya da, ümumiyyətlə, əsas funksiyası bu dövlət proqramlarının icrasını nəzarət həyata keçirmək olur və necə olub komissiyanın iclasları? Komissiyanın iclasları olur və orada qəbul edilən qərarlar səs çoxluğundan qəbul olur. Yəni, orada hər hansısa sədrin xüsusi bir səlahiyyəti yoxdur. Sədr sadəcə düşünün ki, prosesi həyata keçirir. Və biz də həmin o dövlət proqramlarının icralarında dövlət qurumları icra edir və sənədləri isə təqdim edir. Və komissiyanın katibliyi, hansı ki mən katibliyinin katibi olmuşam, o ümumiləşdirir məlumatları, komissiyanın iclasına təqdim edir. Və komissiyanın iclasına bu məsələyə baxılır. Misal üçün, qərar verilir ki, Əl-Məmməd Nuriyevin rəhbəri olduğu işçi qrupda təhsil məsələsindən bağlı, vətəndaş cəmiyyətinin üsulların fəaliyyətindən bağlı və digər dövlət xidmətlərlə bağlı təkliflər hazırlasın. Onun işçi qrupun tərkibində olur. Beynəlxalq şəffaflıq təşkilatı, müxtəlif səfirliklər, yəni bu sahədə peşəkar ixtisaslaşmış insanlar olur. Amma hüquq mühafizə tədbirlərini isə keçirir. Korrupsiya qarşı mübarizə baş idarəsini. Misal üçün, maliyyə monitoru xidməti var. Maliyyə monitoru xidməti yaranıb 2009-cu ildə. Dövlət qulluğu məsələləri komissiyası yaranıb, nə qədər faydalı işlər görülübdür. Digər gələk, hansı ki, vəzifəli şəxslərin gəlir bəyannamələrindən bağlı. Həmin bəyannamə onunla bağlı qanun 2005-ci ildə qəbul. Bəli. Amma, bəli, yox, yox, gəlir. Ammasını da deyəcəyim, Kəmal Bey. İzahım verir. Suallar mənə xoş gəlir, qulaq asıram. Amma bəzən öz dili inandırıcı danışır, öz dili inandırıcı. Yox, var, təqdim olunur bəyannamə. Bir də gəlir, gəlir ona. Gəlir, məsələ. Bəs görürsən, hara gətirmişəm. Yox, hara gətirmişəm. 2005-ci ildə qəbul olunub. Amma tətbiq olur. Əsas odur, ammadan sonra. Və bunun bir neçə obyektiv və subyektiv səbəbləri var. Burada korrupsiya qarşı komissiyanın bağlı hər hansı bir öhdəliyə yoxdur. Çünki qanun Milli Məclis tərəfindən qəbul edilir və tətbiqi fərman da var. Sadəcə geri qalan məsələ həmin o bəyannamənin formasıdır. Amma bu, əlbəttə, subyektiv. O da Nazirlər Kabineti. Bax, Nazirlər Kabineti. Əlim, məsələ ondan ibarətdir ki, biz gərək baxaq, bəzi antikorrupsiya mexanizmləri, misal üçün, Amerikada uğurla tətbiq edilsə, o demək deyil Azərbaycanda uğurlu olacaq. Misal üçün, Azərbaycanda tətbiq edilən asan xidmət modeli, o demək deyil ki, bu Türkiyədə daha uğurlu olacaq və ya Moldovada uğurlu olacaq. Antikorrupsiya bu bəyannamələri, məsələn, maliyyə bəyannamələrin əsas mahiyyətindən ibarətdir ki, fərd, vəzifəli şəxs öz gəlirlərini qeyd edir. Bu gəlirlər onsuz da bu dəqiqə bizim maliyyə sistemlərində var, vergilər nazirində, o sistemlər onsuz da bəzi dövlətlər var. Var təbii, leqallar var. Onun heç bir öhdəliyi yoxdur, yəni onsuz da girib baxa bir görə bilər. Onda ləğv edir, ton. İndi bir üzr istəyirəm. Gəlir, yə, gəlir, dayan, gəlmiş. Səbri yoxdur. Vaxt az, deyə bəy, müasir aləm, saniyələrlə yarışılır. Yox, elə odur, elə odur, elə odur. Bu dəqiqə müasir aləmdir.
Yok, biz siz o normaldır da gələ populist danışanda iş az görürlər. Mən indi izah eləyim sizə məsələni. Və misal üçün Amerikada deməli sosial dəyərlər bizdən fərqlidir. Necə? Misal üçün Amerikada bir kişi öz həyat öz adına olan avtomobili belə həyat yoldaşının adına rəsmiləşdirmir. Amma bizdə ola bilər ki, indi bu həyata keçirilən indi antikorrupsiya tədbirləri çərçivəsində, məsəl üçün Tural Abbasda ola bilər, hansı dövlət qurumunda, istisna deyil də bu Tural Abbasın müxalifət partiyasındadır və ya fikirləri şəffafdır, ideyaları şəffafdır, istisna deyil ki, yəni hakimiyyətdə və ya hansı dövlət orqanında çalışırsan bu korrupsiya uğraya bilər. Bu istisna deyil də, yəni belə bir qətiyyət yoxdur da, misal üçün deyir. Tək yollar onda baxarıq, biz gələk oralara baxarıq onda. O problem deyil. Fikir dəyişir artıq. Amma demək istədim odur ki, sabah Tural bəyən misal üçün hər hansı bir mülkü oldu, o artıq sistemi bilir də. On məsələn yaxın dostu ola bilər. O yazacaq ona. Bir çobanın adına keçirdilər qeydiyyatdan. Heç biz onu görmərik. Və ya nə bilim hansısa nə bilim kimisənin yoldaşının yoldaşının və onu müəyyən eləmək çox çətin olur. Əlavə bürokratiya olur. Amma Amerikada bu xarici ölkədə belə deyil. Kişi öz doğma həyat yoldaşını etibar eləmir. Hər bir mülk öz adındadır hər birinin. Biz də ona gedirik yavaş-yavaş. Biz yavaş-yavaş o proses gedir. Amma əslində amma belə bir mən də bir də sizin bitirin fikri. Dediyinizlər var. Yox, fikrim bitirin. Bu fakt qazanmasının cəmiyyətində var. 2022-ci illərdə Cənab Prezident tərəfindən açıq hökumətin təşviqinə dair milli fəaliyyət planı təsdiq edilibdir 2020-2022-ci illər arasında, 2020-ci ilin fevral ayında. Və həmin milli fəaliyyət planının deməli 1.7-ci bəndində qeyd edilir ki, deməli vəzifəli şəxslərin gəlir bəyannamələri ilə bağlı mexanizm tətbiq edilsin. Yəni artıq ən gec tarix 2022-ci ilə qədər bu mexanizmi tətbiq ediləcək. Və siz hər bir şeyin... 2000 neçədə qəbul olunub bəyannamə? Bu 2005-ci ildə. Kimin təşəbbüsündə? Bu dövlət proqramında olub, Milli Məclis qəbul edilir. Prezidentin siyasi iradəsi. Bu tədbirlər planı olubdur. Yəni, prezident... Bəli. Yəni, indi 2005-dən bu yəni neçə il keçir? Mən riyaziyyatda bir 15 il. Bir 15 ildə gözləyək ki, Əli müəllim o vərəqi də. Yəni, bilirsiniz, baxın, bəy, mən söz kəsmək istəmədim. Ona görə Kamal müəllimə, Kamal bəyə yəni şərait yaratdım, danışsın. Amma valla, baxın, mənimki real praktiki problemlərin səsləndirilməsidir. Kamal müəlliminkisə, Kamal bəyinkisə, belə deyək də, hüquqi populizmdir. Valla 1.7-ymiş, 1.8-ymiş, nə bilim, dövlət proqramı. Yox, rəqəmlər bizim maraqlandırır. Öləm Həmzə Rəhmət, çörək olacaq, qardaş, bu korrupsiyanın kökü kəsiləcək, yox. Ramiz müəllim mülkləri alınacaq, Fazil Məmmədov mülkləri alınacaq, Ziya Məmmədov mülkləri alınacaq. Tağ Əhmədov deyir ki, bax, Tağ Əhmədov deyir, mən oğlumun qara qaşını 3 milyon verdim, qurban olsun ona. Biri soruşmur ki, müəllim, hardan aldın sən 1300 maaş alırsan. Yəni, bax, bütün bunlar, Napoleon bir dəfə soruşur ki, toplağımız niyə atmır bir döyüşdə? Məşhur ifadə də bilirsiniz, deyirlər ki, 100 səbəbi var. Deyir, nədir? Deyir, barıt yoxdur. Deyir, artıq 99 səbəbi maraqı yox. Yəni, artıq bu məsələlər varsa, sizin oradan qəbul elədiyiniz tonlarla, qanunlar, layihələr, təşəbbüslər, baxın, nəsə qulağa xoş gəlir. Mən əminəm ki, sizin sadaladığınız o qanun layihələrinin qəbulu, müzakirəsi, dövlət büdcəsində milyonlarla pul ayrılıb olan. Amma ortada praktik heç nə yoxdur. Baxın, rüşvətxor, yenə rüşvətxordur, korrupsiyoner, yenə korrupsiyonerdir, satın alması keçirilir. Bir dənə ədalətli dövlət tenderi keçirilir. Baxın, 20 manat dövlət yaranma sərmayəsi olan şirkətə 5 milyonluq şey verilir. Məlum olur ki, siz dediyiniz kimi, siz mənim ehtimalla deyirsiniz, Tural bəy gəlsə, belə olsa, belə olsa, belə eləyər. Amma mən fakt deyim, məsələn, Cahangir Hacıyev Azad, nə bu, oğlunun, qızının, yoldaşının, dostunun adına şirkət açır, tenderi ona verir. Tural, çox məlum şeylər deyim. Mən bir dənə detal, biz onu nə müzakirəsi, məlumsa onu deyək ki, niyə həll olunmur? Baxın, idarə mən bir detallı sual verim. Yox, bir detallı Kamal sual. Kamal müəllim bu dəqiqə Kamal bəy. Müəllim deyim bəy deyim siz. Kamal dedim mən. Bir dəqiqə qardaş şək edirsən deyə. Mən ikinci yox elə deyim bəy. Şək qəzetinə mən praktikaya gedirəm 2000-ci ildə ikinci kursda oxuyuram. 2000-2001. Zəng eləmişəm o vaxt Müdafiə Nazirliyinə. O Ramiz Duyğun var idi o vaxt. Var idi. Deyirəm ki bəs mən də müsavatda 2 ildir aktiv vaxtamdır. Tutana bəy deyirəm. Deyirəm ki Ramiz bəy o var. Bir də gördüm bütün otaq əlini başına tutur belə telefonla da. Nəsə danışdım, qutamadım, deyim, nə olub, deyir, qardaş, iqtidara müəllim, müxalifətə bəy. İndi bax, bir sualı verim, konkret sualı. Bax, siz dediniz də, mən də qəbul elədim ki, həqiqətən, bizdə malın kimə mənsub olması şübhə altındadır.
maşını alır, arvadının adını alır, hem kaynatasının adını alır. Sovyet dövründe de bir praktikan şahidi olmuş o. Ama ben düşünmürüm ki tek yüksek seviyeli memurların gelir deklarasyasını göstermeyle problem halledemeyi olar. Mümkün değil. Bütün ehalinin, o yazım kaynatasının adına, kaynatasının gelir deklarasyasına bak gör onu ne aldım. Ne, senin için ne farkı var ki sen bunu nazirden müsaade edersen yoksa kaynatasından müsaade edersen. Yani prinsipçe aşkarlık kül şeklinde bütün cemiyetin içinde olmalıdır. Ve uzun çekmeyenin sebeplerini de biz bilirik ki çatın mesele değil. Bunu birden bire eylemek de mümkün olmalıdır. Sadece bir şey deyim de, aslında böyle, bana da hoş değil, yani danışaq. Ben bu debata gelende, aslında her bir debatın gerek bir ictimai mahiyyatı olmalıdır. Mesela ben bakıyorum sizin çıkışlara da, yani ben izleyirim statuslarınızı da. Bugünlere bir çıkış eləyirsiniz, yani siz qeyri-adi bir şey danışmırsınız da. Yəni bəzən deyirdiniz də, cəmiyyət üçün siz debatlarda digər oponentlərə deyirdiniz də, bu problemi araşdırmağa ehtiyac yoxdur, sosial şəbəkələrdə var. Tembol mən, yəni mən bunu həm sosial şəbəkələrdən bir kənar, yəni aktiv istifadə etmirəm, həm də mən bu sahənin içində olmuşam. Mübarizə aparan tərəflərdə və problemləri sizdən daha dərin görmüşəm. Və üzr istəyirəm də, qoy danışım da belə bir şey dayanmayacaq. Dində belə bir şey var. Baxın, bu belə var. Bax, bu mənə olur. Dində belə bir şey var. Bilmədən, bax, bilmədən, bir dənə deyim, davam eləyəsən. Belə partiya başqanı olur. Vaxta baxsın, partiya başqanı elə olur. İmkan verir ki, mən danışacaq. Ona görə danışmalı bunları. Ona görə danışmalı. Dində də belə bir şey var. Mən bilməyib günah eləmək, daha az günah. Nəcə bilərək eləmək. Siz bilirsiniz və bunun qarşısında olmasa bu daha böyük ayrı. Demək istəyirəm ki, yerə hər bir əslində ictimai debatında, məhz bu debatında, misal üçün biz bura gəlmişik, mən o vaxtı seçicilərimə sərf edə bilərəm, başqa iş görə bilərəm. Bəli, bəli, bəli. Bir ictimai faydası olmalıdır. Biz bu günləri bu problemləri təkrar səsləndirməklə düşünürəm ki, nəsə bir fayda əldə eləyəm. Heç bir şey eləmək. Əslində biz nəsə bəlkə bir təklifi, bir həlli fikirləşə bilərik. Və mən hər hansı bir fikri müzakirə eləyəm. Birbirinin ictimai faydası olmalıdır. O televizordan, APA TV-də baxan, qoy bir dənə fikrimi götürüm sonra. Yox, o tərəfə baxma. Mən söylüyorum, hazırlaşırsan. Tamam, mənə danış. Bir faydası olmalıdır. Mən misal üçün Tural Bayan fikirlərini həmişə baxıram və səmimi deyirəm, o bəzən elə inanırızı danışır, öz inanır. Mən düşünürəm ki, bəlkə də həqiqətən inanır. Bəlkə də inanır, bəlkə də. Amma misal üçün, mənim üçün ha vaxt o inam qırıldı. O çıxdı ki, bəs təhsil naziri bu adam ilk işə gələn kimi imzaladığı, mən bəlkə də danışıbdır, ilk imzaladığı sərəncam mebel aldı, 1 milyon. Amma bunu tamamilə yalandır. Mən özüm də dəqiqləşdirmişəm, təhsil naziri təksir. Maraqlı faktı olduğuna görə dəqiqləşdirmişəm. Ara təksir, bir Google-a vurun da, Allah bu Google çıxardanı rəhmət eləsin atasına. Yoxsa sizə heç nəyi sübut eləmək olmaz Allah. Tender qovaza gir, tender qovazda. Bu dəqiqə satın almalarla bağlıdır. Satın almalı da problemdir. Mehman Hüseynov, məsələn, siz danışırsınız. Amma Mehman Hüseynov araşdırmalar eləyir. Siz biraz populist. Amma Mehman Hüseynov konkret fakt qoyur. Korrupsiya faktları. Ola bilər. Siz onda onun faktlarını götürün, onu araşdırın da. Faktlardan yaraşdır. Siz elə bir saat araşdırmır. Amma misal üçün deyirəm də, tender qovazda mən vətəndaş kimi girdim. Girdim, baxdım ki, təhsil naziri hansı tenderlər eləyib. Müxtəlif tenderlər var. Amma nə mebel alıblar, nə də ilk sərəncamı. Əgər bir insan bunu bu əminliklə deyirsə, yəni mənə problem deyil, təhsil naziri bir fakt əsasında deyil və kimsə yəqin deyirsə. Təhsil naziri bu fakt ola da bilər, olmaya da bilər, o maraqlı deyil. Aydındır. Hüquq mühafizə orqanları. Mənə maraqlıdır ki, Turay bəy əgər bunu deyirsə və bunu özü inanıb, insanları da inandırırsa, onda məndə yaranır ki, onun dedikləri bütün şeylər şübhə altına düşür. Aydındır, yoxlamaq lazımdır. Ola bilər, təbii ki, bəy. Ola bilər, problem deyil, ne baxın, bilirsiniz nə ola bilər? Bilməni şey danışmaq. Mənim ədə elə deyil. Mənim dediyim hər şeyi siz şübhə altına ala bilərsiniz. Zaten çünki siz inansaydınız, zaten belə olmazdı. Yenə Azərbaycan Partiyası belə olmazdı. Dövlət ki, Kamalla korrupsiyadan məşğul oldu. Korrupsiyayla məşğul değilsin. Sen korrupsiyaya, sevdiğin bir vintisən, senlik bir şey yoktu. Ama bak Azim, yok, idare heyet müzü değilsin kardeş. Korrupsiya mexanizmi, ne deyirsin? Hükümet iktidar korrupsiya neredeyse? Sen de iktidar partisi nümayedersin. Azim, bir xaric ile. Andara eləmiyorum. Bizim mövqeydir. Halk bize bakacak, ses vermeyecek. Halk görecek ki, Tural Emin müəllimə şer atıb ki, Emin müəllim mebellerini değişmiyor. Bir gün davet eləsin Emin müəllim ikimiz de. Gidin mebelinin qiymətinə baxaq. Bu, ne var ki burada? Mən Emin müəllim görmüşəm, mebeli dəyişmir. Deyir səndən yar, sənə yar. Ben yoxlamışam. Ben yoxlamışam, mebeli dəyişmir. Ben yoxlamışam. İndi mən də sizi inanmıram. Niyə inanım ki, Yeni Azərbaycan Partiyasının nümayəndəsi idarə heyətinin üzvünə? Mən deyirəm ki, mən deyirəm ki, mən tender qovası məsələdir. Bax, vətəndaşlar baxın. Açıqdır. Bilirsiniz, tender qovası girir. Mən sizə bir şey deyim. Qoydum qırağa. Mən sizə bir şey deyim. Onu araşdır. Gəl,
Gelin bunu bakın burada telefonunuz sünnetse vurun. Yok yok ben her şey bir meselen diye. Burada bilirsiniz söhbət nədən gedir. Deyir ki təkliflər verilmi? Təkliflər mən deyim. Bak sadaladı 5 nəfər korrupsiya o təyin edilib. Prezident təyin edilib 5 nəfərdən parlamentdən gəl. Niyə müxalifət nümayəndəsi yoxdur orada 5 nəfər? Mən izah edeyim sizə. Korrupsiya qarşı komissiyanın əslində Avropa Şurasının korrupsiya qarşı dövlətləri qrupu. Yox, ictimai nümayəndəsi olsun. Yox, mən yola seçmişəm məsələn. Mən səmimi deyim sizə. Korrupsiya qarşı Avropa Şurasının dövlətlər qrupu var. Azərbaycan həmin dövlətlər qrupunun üzvüdür və biz onların konvensiyanı ratifikasiya elədiyimiz üçün onlar bizim bütün deməli qanunvericiliyi eyni zamanda tədbirlərin effektivliyini qiymətləndiriblər. Mən qeyd edeyim məsəl üçün 3-cü qiymətləndirmə aralığında sırf siyasi partiyaların fəaliyyətinin şəffaflıqla bağlı olubdur. Mən özüm aktiv iştirak eləmişəm. Onların maliyyə hesabatlığı və bizim artıq sistem bu standartlara tam uyğundur. Yəni sizin təqdim etdiyiniz araşdırma mən sizə bir söz deyim. Bu gözüm qarşısında bir dəqiqə. Adi nəsələ ilə getmir. Hörmətlə başlayın. Biz qoşulmayacağıq. Azərbaycan üçün populist. Biz qoşulmuruq. Mənə Avropanı fark gətirməyin. Avropa belədir. Avropa deyir ki, 5 nəfər parlamentdə olmalıdı. Niyə? Avropalının düşüncəsinə görə parlament müxalifətsiz ola bilməz. Biz Avropalıya necə izah elə ki, bizdə yoxdur. Yəni o məsələ var. Avropa elə deyil. Avropa bizim üçün nümunə deyil. Gəlin Bakıya. İctimaiyyətin iştirakı bu vacib məsələdir. İctimaiyyət deyəndə mən o məşhur yazıçınız adı nəzərdə tutmuram. Mən məşhur yazıçı, məsələn, bir-birinin daha öncə 70 dənə kitab eləmiş adamları nəzərdə tutmuram. İctimaiyyət deyəndə mən cəmiyyətdə sorğu keçirsəz, cəmiyyətin içində hörmətli adamları, nüfuzlu adamları təyin edə bilərsiniz. Çox asan şeydir. Və onların biri ora düşsə, mən ümidvaram ki, təbii, sənəd sünət içində səhv eləyə bilər, amma yanaşmalı səhv eləyə bilər. Çox doğru deyirsiniz. Bə, mən görürsünüz nə yaxşı adam belə. Sual da verir, amma yəni ki, həm də eyni zamanda... Səhv eləyir axı sizə. Birə mən niyə seçmirsən? Cavab verim də. Amma indi deyə... Sən heç deyirsən. Mən dedim müxalifəti niyə seçməmsin? Ondan yayındır jurnalistin gəlir. Ondan da müxalifət edirəm. Yeni Azərbaycan partiyasına bir M hərfi əlavə eləmək lazım. Malalama partiyası. Yeni malalama. Malalıyım. Oranın yamağı malalıyım. Mən sizə bir şey deyim. Mən sizə bir şey deyim. Biz bugün müxalifət olan adamların hökumətə gəlməyini də görmüşük. Elə onların da qabana M hərfini yazmışdım. Mən görmüşsünüz. Yox, sən görməmiş. Onda müxalifətdən məndən danışaq. Müsavatda olmuş. Hansı partiyada olmuş? Müsavat partiyası. İndi onu görmüşük. Onu 92'de. Mən orada 92'de. Mən nəfər var eyni tərbiyyəli yaşı. Ora getməyir. Ona qalsa əzim. Ora getməyir. Yox, üzücəm. Ona qalsa... Yox, bəy, üzücəm. Ona qalsa Səlim Müslümovdan siz eyni partiyanın nümayəndəsiniz. Ola bilər. Tutubla. Sizə indi bir cavab verim. Deməli, korrupsiya qarşı komissiyanın fəaliyyəti əsasən həyata keçirilir işçi qruplarla. Və bu işçi qruplar biri qanunvericinin təkmilləşdirilməsi, biri korrupsiya qarşı sahəsində təhsilin təkmilləşdirilməsi, maarifləndirilməşdirilməsi. Və bu qrupların tərkibində, misal üçün, birində Əl-Məmməd Nuriyev var, Sabit Bağırov var, tanıyırsa Sabit Bağırov var, Hafiz Babayev var, yəni bu Rəna Səfərəliyeva var. Bu insanlar orada iştirak edir və komissiyanın ümumiyyətlə qərar qəbul edəndə də onların hazırladığı sənədlər üzərində. Açıq hökumətin təşkilində... Yoxdur. Müxalifət yoxdur. Mən ictimai müxalifət yoxdur. Biz də onu deyirik də Komünist partiyası, yaşasın Komünist partiyası, tək partiyalı sistem. Baxın bu baxın. Bilirsiniz bəy, adi baxın. Bax indi Kemal bəy də bir cümlə. Maraqlı da davam eləsin. Bir cümlə deyə qoyur bu cümlə. Mən sonra yekunlaşdım. Amma bir şey deyim, mən burada ancaq əmin olduğum şeylərdən danışıram. Aydındır, daha sən sənəddən danışırsan. Mən 20 illik siyasətdəyim. 20 ildə əmin olmadığım və arxasında durmadığım heç bir söz yoxdur. Mən də amma təhsil məsələsini davam edəcəm mən.
Kemal Bey, təhsil naziri gəlsin, yoxlayaq ki, mətbuat ortada, yazı ortada. Yaxşı. Ramin Babayev dedi ki, mən söz deməmişim, getdi sildirdi yazıları. Neyse, bir dəqiqə. Bir cümlədə, Kemal Bey də sübut təsdiq eləyər ki, komissiya, nədir bu, korrupsiya qarşı komissiya, sırf kağız-kağız komissiyasıdır. Yəni, qəbul, sənəd qəbul edir, dişsiz bir komissiyadır. Aydındır. Bax, orada belə müxalifətin yoxluğu artıq bu iqtidarın, bu məsələ yanaşmasını göstərir. Mən bir şeyi əks elədim, gəlin, onun için sual da, ritorik sualdır, cavaba ehtiyac yoxdur. Mən hər ikinizə təşəkkür edirəm, verişin gəldiyiniz üçün. Və bir xoş duyğu ilə sizdən ayrılırım. Hatta başqa. Niyə? Niyə? Əslində, belə cavanların olması mənim kimi qocalara təsəllidir. Biz müəyyən dərəcədə müəyyən işlər görmüşük, müəyyən qədər çalışmışıq. Partiyalardan, adlardan uzaq, elə cəmatın özü üçün çalışmışıq və mən görürəm ki, bu xalq sözünü deyə bilən xalqdır. Sən deyirsən, bu kişi də təksib eləməklə və işini sənin iradlarına uyğun qurmaqla məşğul olmalıdır. Və bu tandem, mən çox istərdim ki, bu tandem, bu verilişdəki, bu veriliş çərçivəsində olmasın. Siz əgər gənclər görüşüb danışa bilsəz, bəlkə də çox şeydə ortaq məxrəcə gələrsiniz. Qocaların ortaq məxrəcə gəlməsi biraz çətin məsələdir. Mən hər kizə müvəffəqiyyət arzulayıram. Həyat yolunuz açıq olsun, işinizi görün, sənki danışmaq danış, nə vaxt real iş görərsən, onda bu danışar. Deyir, atan acından öldü, deyir, var idi, yemədi, gəldi, iş görmədi, telefon deyir. Təşəkkür edirəm, hörmət tamaşçılar. Əslində, mən bu verilişdən əksinə deyim, mən ciddi məqamı vurğuladım. Danışmaq yaxşı şeydir. Söz danışıqdan keçər, bu atalar sözüdür, bunu atalar həmişə deyib. Və söz danışıqdan keçər, əslində, sözü qanun olan adamlar üçündür. Mən çox istərdim ki, elə iqtidarın da, müxalifətin də dediyi söz, dediyi sözün arxasında bir qanun dursun və bir həqiqət dursun. Və populizm yaxşı şeydir, qədərinə qədər. Mən heç vaxtı konkret iş görən adamın populistliyini görməmişəm. Çünki konkret iş, populizm ayrı-ayrı şeylərdir. Bir də həm söhbətlərimə təşəkkür edirəm və sizə də hövsələnizə görə təşəkkür edirəm. Verişlərimizi izləyin, korrupsiya ilə mübarizə dönməzdir, mütləq gedəcək. Burada kimsənin istəyindən asılı deyil. Bu artıq sosial sifarişdir. Bu cəmiyyət təzələnməlidir, bu cəmiyyət yenilənməlidir. Və hamımız da ona çalışmalıyıq. Sağ olun, sağ olun.